başlayayım. Şükürler olsun. Yaydan başlayan baş toplantıların sonucu çok güzel oldu. Şükür. Bugünü çok gözlüyordum. Doğrudan da Adana'yı artık çok istiyordum. 4 yıl önce büyüklerde 3. olmuştum. Bu defa şükürler olsun finala çıktım. Ve inşallah 2 günden sonra elime gelen eyleyeceğim ki vatana kızımla dönüm. Bu arada ilk günlerde, yakın günlerde ben daxili koşunlara əsker kimi daxil oldum ve başkomandamıza da minnettarımı bildirirəm ki mənə şərait yarattılar. Bizim nazirimizə böyük minnettarımı bildirirəm ki şərait yarattılar, bu yarışa geldim ve fürsətdən istifadə edərək cənab prezidentimizə de böyük minnettarımızı bildirirəm ki ona böyle böyük dəstəyi var. Fürsətdən istifadə edib də federasiyamızın rəhbərliyinə Yaşar Bəşirova, burada iştirak edən bütün müəllimlərə, Füzuli müəllim, Oktar müəllimə, bizim neçə illər boyu məşqçimiz olan, İngilizce prezidentimiz olan Rəhman Hətəmova böyük minnətdarlığımı bildirirəm. Şəxsi müəllim Şahin Xudabərdiyeva böyük minnətdarlığımı bildirirəm. Rəşad və Seymur Hüseynovlara, müəllimlərimizə də böyük minnətdarlığımı bildirirəm. Ümumiyyətlə bütün üzərimizdə əziyyət çəkən hər bir kəsə minnətdarlığımı bildirirəm, baş ayıram. İnşallah ki, qızıl medalla vətənə döyəcəm. Dönəcəm.